Xalq artisti Zeynəb Xanlarova Şuşada Xar Bülbül Beynəlxalq Musiqi Festivalında iştirak edib. Yeni Sabah az məlumat verir ki, Zeynəb Xanlarova Real TV ilə təəssüratlarını bölüşüb, Şuşa bizim canımızdır. Şuşa barəsində nəsə deməyə söz bəs etmir. Şuşa üçün əlimdən nə gəlirsə, bir az oxuyuram. Şuşada olduğum üçün xoşbəxtəm. Xoşbəxtəm ki, bu çayı, çəməni, meşəni görürəm. Bu müqəddəs torpaq uğrunda həyatlarını qurban verən insanlar üçün rəhmət oxumaq istəyirəm. Mən səhnədə ifa edəndə gözümün qabağına onları gətirdim. Allah onlara rəhmət etsin. Cənab Prezident İlham Əliyevi o qədər sevirəm ki. Mən o qədər prezidentlər görmüşəm ki. Açığını qeyd edim ki, bizim əziz prezidentimiz İlham Əliyev olmasaydı, bəlkə də necə var idiksə, elə də qalacaqdıq. Bu mənim ürəyimdən gələn sözlərdir. Cənab prezidentin özü də, həyat yoldaşı da, qızı da, oğlu da ailəvi olaraq bu xalq üçün yaşayırlar. Yaxşının qədrini bilmək lazımdır. Cənab prezident İlham Əliyevə mənim canım qurban. Onu çox istəmişəm, istəyəcəyəm də. Prezidentin atasını Heydər Əliyevi də çox istəmişəm, indi də istəyirəm, deyə xalq artisti qeyd edib.